Dedik ki, 8-ci misrası nədir? Sabrun nufus alal makarihi kulliha şevqan ila ma fihi min ihsan. Səbr mənziləsi. Yəni onlar bütün çətin gələn şeylərə özlərini, öz nəfslərini səbirli tutardılar. O mənzilələrdə, hansı ki Allaha və axirət yarına gedən insanlar, o mənzilələrdə ucalmaq istəyən insanlar öz nəfslərini bütün çətin gələn şeylərdə səbirli tutardılar. Səbir insanın nəfsini, səbir nədir özü? Həbsün nəfs. Ələ mə yəkırhu insan. İnsanın xoşlamadığı şeydə nəfsini tutması, nəfsini onun üzərində səbirli saxlaması. Əgər həmin işdə Allah-u Teala'nın razılığı varsa. Deyir ki, vəssabru sələtətü əqsəm. Səbrin üç qismi var. Səbrin üç qismi var. Sabrun alə ta'atihi həttə yüəddiyəhə və sabrun alə məasilləhi həttə yətrükəhə və sabrun alə əqdərilləhi l-mü'limə. Üç qismi var. Birincisi, itaətdə səbr etmək, o itaəti yerinə yetirənə qədər səbirli olmaq. İkincisi, asiliklərə qarşısında səbirli olmaq, o asilikləri tərk edənə qədər səbirli olmaq. Və üçüncüsü də acı qədərlərin qarşısında səbirli olmaq, səbr etmək. Fələ yətəsəffəqvəhə. Və idə kəsilət nəfsuhu ən taatilləhi həttəhə aleyhə və əlzəməhə və rəqqəbəhə iyyəhə bitəvabihə. Əgər nəfsi itaətlərdə tənbəllik eləyərsə, o nəfsini həvəsləndirər. Rəğbətləndirər ki, Allaha itaətdə həvəslənsin. Və yaxud da nəfsinin istəkləri, şəhvətləri tələb eləyərsə, artıq ondan günahları tələb eləyərsə və o günaha düşməmək üçün nəfsini tutub saxlayar, səbirli olar. Və onun cəzasından onu xatırladar, cəzası ilə onu xatırladar ki, bu günahın qarşısında filan cəza var, Allah-u Teala cəza onun üçün cəza hazırlamışdır bu günah eləyənə. Bu formada insan özünü səbirli tutmalıdır günahların qarşısında. Səbir bütün işlərdə insanın səbrə ehtiyacı var. Bütün işlərdə insanın səbrə ehtiyacı var. Və ondan sonra gəlir nəzəlu bi mənzilətir rida fəhum fiha fəhum biha qad asbahu fi cənnətin və əmən. Ondan sonra səbirdən üstün mənzilə razılıq mənziləsidir. Səbirdən üstün mənzilə insanın razı olması. Allah-u Teala'nın əmrlərindən tam razı olması. Bir var ki, səbr edir ki, o əmri yerinə yetirsin. Bir var ki, tam razıdır. Sevinir o əmrlə. Və həmçinin günahlar qarşısında səbirli olması və daha çox yəni əmin olur ki, artıq bu Allah-u Teala'dan yəni qadağan olunubsa bundan çəkinməliyəm. Və həmçinin də acı qədərlər qarşısında səbirdən üstün olan mənzilə odur ki, insanın razı olması. Səbirdən üstün mənzilə odur ki, insanın razı olması və əgər razı olarsa, hətta o qədər, hansı ki onun başına gələn müsibət, acı qədər, onun üçün hətta sevdiyi bir şeyə çevirlər. Deyir ki, mənzilətü rida ələ min mənzilətü sabır. Razılıq mənziləsi səbir mənziləsindən daha üstündür. Nəyə görə? Həm çətindir, həmçində insanın artıq o müsibətləri onun sevdiyi bir şeyə çevirir, nimətə çevirir. Necə? İfəinnən sabra həbsun nəfsi və kəfuhə alə mə təkra. Mə vücudi münəzəətin fiyhə. Səbir nədir? Səbir xoşlamadığın şeyə nəfsini tutmağındır. Hansı ki, sən onu xoşlamırsan, amma nəfsini tutursan ki, yox, mənə bu əmr olunub və yaxud da artıq Allah tərəfdən mənə qədər gəlibsə, artıq üzərimə bu müsibət gəlibsə, mən buna səbirli olmalıyam. Amma razılıq isə o nədir? Razılıq odur ki, artıq onunla vuruşmursan. Ki, sən mücahidə eləmirsən ki, mən səbr eləyim. Artıq sən razı olursan. Artıq insan qəlbini o qədər tərbiyə eləyib ki, artıq Allah-u Teala'nın qədərləri qarşısında, müsibət qarşısında artıq razı olur. Və yərdə anilləh ridan mutməin münşərih əssadır. Deyir ki, Allah-u Teala'dan rahat halda sinəsi geniş şəkildə, yəni o qədəri, müsibəti qarşılayır və razı olur. Allahdan razı olur. Rubbəmə tələddədə bil bələ kətələddədi qeyrihi bir raxa. Bəlkə dedi, hətta ola bilər ki, elə bir mənziləyə gəlib çatıb ki, razılıqla elə ləzzət alır, o bəla ilə elə ləzzət alır ki, hansı ki bilir ki, ona o Allah-u Teala tərəfindəndir, Allah-u Teala göndəribsə, Allah-u Teala ona xeyirdən başqa bir şey istəmir və o qədər razı olur ki, artıq o ilə elə ləzzət hiss edir ki, elə ləzzət duyur ki, başqa insanlar, yəni xoşa gələn şeylərlə ləzzət duyduğu kimi,
bu bunun müsibetiyle ilə ləzzət duyur. Ona görə deyir sələflər, yəni ibadətlə ilə ləzzət duyurdular ki, yəni ki onlar Allah'a qulluğunda ilə ləzzət hiss edirdilər. Elə yəni qulluq keçirirdilər ki, onların başına müsibət gələndə sevinirdilər. Müsibət gəlməyəndə narahat olurdular. Nəyə görə? Çünki onlar bilirdilər ki, Allahu Teala bir imtihan göndərirsə, müsibət göndərirsə, deməli sən Allahın yəni nəzərindəsən, yəni Allahu Teala istəyir ki, sənin günahlarını bağışlasın. Bir hədis var Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, qul Allah yanında yazılmış bir mənziləsi ola bilər, Allah yanında bir dərəcəsi ola bilər. O dərəcəyə ola bilər ki, əməlləri ilə çatmasın. Ola bilər ki, əməlləri ilə çatmasın. Amma Allahu Teala istəyir ki, onu ora çatdırsın, ona müsibət göndərir. Ona müsibət göndərər ki, o da ucalsın həmin dərəcəyə, həmin mənziləyə. Başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, "İnna Allah iza ahabba qauman ibtalahum. Fəmən radiya fələhu rida və mən səxita fələhu suxt." Allah bir qövmü sevərsə onları imtihan edər. Allah bir qövmü sevərsə onları imtihan edər və kim razı olarsa Allah tərəfindən ona razılıq vardır. Və kim qəzəblənərsə Allah tərəfindən ona qəzəb vardır. Ona görə deyir ki, "Summiya rida cənnətud dunya və mustarahul abidin." Ona görə deyir ki, razılıq dünyanın cənnəti və abidlərin rahatlandığı bir şey adlanır. Razılıq, insanın razı olması, Allahu Teala'nın qədərləri ilə razı olması, yəni deyir ki, dünyanın bir cənnətidir. Ona görə Şeyxülislam İbn Teymiyyə rəhməhullahdan yəni ibarət olur ki, o deyir, mən deyir, cənnətim, bağım, bağçam mənim sinəmdədir. Əgər məni öldürsələr, mən Allaha qovuşaram. Əgər məni sürgün eləsələr, Allahu Teala'nın yaratdığı nemətləri, Allah Teala'nın yaratdığı şeyləri görərəm və əgər məni zindana salasalar, Allahla tək qalaram. Deyir ki, mənim düşmənlərim mənə heç bir şey eləyə bilməz, mənim cənnətim, bağım, bağçam mənim sinəmdədir. Yəni, o ilə sevinir. Ona görə, yəni, deyir ki, bir dənə mənə Allahu Teala'nın zikri olsun, yəni, kifayətdir, o ilə sevinir, razı olur. Və mən radiyanillah, radiyallahu anhu. Kim Allahdan razı qalarsa, Allah da ondan razı qalar. وَمَنْ رَضِيَ عَنِ اللّٰهِ بِالْيَس۪يرِ مِنَ الرِّزْقِ رَضِيَ اللّٰهُ مِنْهُ بِالْيَس۪يرِ مِنَ الْعَمَلِ Deyir ki, kim Allah-u Teala'nın ona vermiş olduğu az ruzi ilə razı olarsa, Allah-u Teala'ya onun etdiyi az əməldən Allah razı olar. Yəni, onun o əməlini Allah-u Teala ucaldar, böyüdər, Allah-u Teala onun əməliyinə razı olar. Deyir ki, فَحَقِيقَةُ الرِّضَى تَلَقِّي أَحْكَامَ اللّٰهِ الْأَمْرِيَّ الدِّينِيَّ وأحكامه الكونية القدرية بانشراح صدر وسرور نفس لا على وجه التكره والتلمذ. Deyir ki, razılığın həqiqəti nədir? Allahu Teala'nın dini əhkamlarını, əmrlərini və həmçinin də qədəri, yəni qədərlərini geniş qəlblə qəbul etmək. Razılığın həqiqəti budur. Sevinclə qəbul etmək. Yəni, məcburiyyətlə qəbul etmək yox. Sevinclə ki, bu mənə Allah tərəfindəndir, sevərək əməl etmək. Hansısa bir acı qədər gələndə, yəni Allah tərəfindəndir, sevərək onu qəbul edib, səbir və səbirdən daha üstün mənzili olan razılıq. Ona görə alimlər deyir ki, yəni səbir vacibdir, amma razılıq vacib deyil. Nəyə görə? Çünki onu hər kəs bacarmır, rahat bir şey deyil. O insan nə qədər ki, razılıq mənziləsinə çatarsa, artıq o insan dünyada neymət içərisində yaşayar. Hətta o gələn müsibətləri də neymət kimi qəbul edir və o ilə sevinər. Nəyə görə? Çünki bilir ki, Allah-u Teala ona o müsibətləri göndərməklə onu həlak etmək istəmir. Nə eləmək istəyir? Allah-u Teala istəyir ki, onu ucaltsın. İstəyir ki, onun yəni, cənnətdə dərəcələrini artırsın. Və həmçinin hədislərdə birində gəlir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, "Əcəbən li əmril mümin." Mən müminin işinə təəccüb edirəm. İnnə əmrəhu kulləhu ləhu xeyr. Onun deyir, bütün işi onun üçün xeyirdir. İn əsabət hu sərra şəkara fəkana xeyrəllə. Və in əsabət hu darra sabara fəkana xeyrəllə. Deyir ki, onun başına bir sevindirici bir iş gələndə şükr eləyər, onun üçün xeyir olur. Və ağrıcı bir, yəni xoşa gəlməyən, zərər bir iş gələndə o səbr eləyər, bu da onun üçün xeyir olur. Deyir ki, bu mümindən başqası üçün deyil. Yalnız mömin üçün. Mömin Allah-u Teala'nın əmirlərini belə qarşılayır. Yəni, Allah-u Teala'nın əmirlərini sevinclə, razılıqla qarşılayır ki,
Allah Teala da onu yani o qəlblə qarşıladığına görə onu ucaldır. Ondan sonra şükür mənziləsi gəlir. Səbir, razılıq və şükür mənziləsi gəlir. Deyir ki, şəkərul ləzi əvləl xalayiqə fadləhu bil qalbi vəl əqvali vəl ərkəni. Yəni, Allah-u Teala'ya qəlbləri ilə, sözləri ilə və həmçində əzalarından şükür edərlər. Şükür o nə ilə olur? Şükür insanın qəlbi ilə olur. Allah-u Teala'nın nimətlərini qəlbi ilə etiraf etməsi, qəlbi ilə təsdiq etməsi və özünü o nimətlərin üzərində onu özü əldə edən kimi görməməsi, Allah tərəfindən olduğunu düşünməsi, bu insanın qəlbində olan şükrüdür. Ki, o nimətlər sənə, sən özündən deyil. Əgər sənə hansısa bir nimət varsa, Allah Teala o nimətləri sənə Allah verib. Yəni, sən özün əldə edəməmişsən. Bunu hiss eləməsi insan qəlbi ilə Allaha şükür etməsidir. Və həmçinin dili ilə insanın şükür etməsi, o da Allah-u Teala'ya səna etməsi, tərif etməsi, o nimətləri danışması. Necə ki, Allah Teala deyir ki, وَأَمَّا بِنِعْمَةِ رَبِّكَ فَحَدِّثْ Deyir ki, amma Rəbbinin nimətlərinə gəldikdə isə onu danış və həmçinin də şükür insanın əzaları ilə olur. وَهُوَ كَفُّهَ عَنْ مَعَاصِ اللَّهِ وَالْاِسْتِعَانَ بِنِعَمِهِ عَلَى طَاعَتِهِ Necə olur? O nimətləri əzalarla insanın şükür etməsi, o əzalarını Allaha asi olmağa qoymaması və Allah-u Teala'nın vermiş olduğu nimətləri onun itaətinə sərf etməsi, itaəti yolunda xərcləməsi, sərf etməsi فَاِنْ اَعْطَاهُ شَيْءًا مِنَ الدُّنْيَا شَكَرَهُ عَلَيْهِ وَاِنْ زَوَّا عَنْهُ شَيْءًا مِنْهَا شَكَرَهُ اَيْضًا Əgər Allah-u Teala dünyada ikən ona bir nimət verərsə, onun qarşısında yəni şükür etməsi, Allah-u Teala və yaxud da ondan hər hansısa bir şeyi götürərsə, yenə də insanın şükür etməsi, İz rubbəmə kənət ni'mətuhu aleyhi sarifətun minhu şərran əzam minhu. Və yaxud da ola bilər ki, Allah-u Teala'nın ona elə bir nimət verməsi, onun Yəni, ona gələcək olan hər hansısa bir şərdən onu uzaqlaşdırır, həmin nimətdir o yunan səbəbi ilə. وَاِنْ وَفَّقَهُ لِطَاعَةٍ مِنَ الطَّاعَاتِ رَأَ الْمِنَّةَ لِلَّهِ فِي تَوْفِيقِهِ لَهَا وَشَكَرَهُ عَلَيْهَا وَاللَّهُ مُسْتَعَانِ Əgər Allah-u Teala ona hər hansısa bir itaat etməyi müvəffəq eləyərsə və bilər ki, bu ona Allah tərəfindəndir. Özünün heç bir gücü, qüvvəti, qüdrəti yoxdur, əgər Allah yardım eləməsə. Allahın yardım etməsi olmasa, Allah-u Teala yardım etməsə, insana yəni yardım gəlmir. İnsan əməl edə bilməz. Hətta bir dənə əstəğfirullah kəlməsini əgər demək istəsə, istiğfar eləmək istəsə, Allah yardım eləməsə mümkün deyil. Ona görə bilmək lazımdır ki, ibadətlər, bizim etdiyimiz olan ibadətlərdə mütləq ən mühüm məsələdir ki, Allahdan yardım istəmək. Ona görə biz Quran-ı Kərimdə də həmişə namazlarımızda gün ərzində ən azı 17 dəfə oxuduğumuz Fatihə surəsində deyirik ki, İyyəkə nə'budu və İyyəkə nəstəin. Yalnız sənə ibadət edirik və səndən yardım diləyirik. Yalnız səndən yardım. İbadətin arxasınca fikir ver, birbaşa yardım diləmək gəlir. İbadət və arxasınca birbaşa yardım diləmək. Həmçinin əzanda fikir versəz, nə deyirik? Bütün əzan necə var təkrarlayırıq? Peyğəmbər s.ə.v. deyir ki, müəzzin əzan verdiyi zaman Müəzzin Allahu Ekber, Allahu Ekber deyəndə sən də deyirsən Allahu Ekber, Allahu Ekber. Amma bir dənə Hayyə aləs-salah, Hayyə aləl-fəlah deyəndə deyirsən La həvlə və la quvvətə illə billah. Nəyə görə biz bura gəlib çatanda eyni formada təkrarlamırıq? Deyirik ki La həvlə və la quvvətə illə billah. Nəyə görə? Çünki sən Hayyə aləs-salah, Hayyə aləl-fəlah namaza nicat tapmağa çağırılırsan və çağırılan zaman xatırlayırsan ki mənim nicata getməyim Namaza getməyim Allahın yardımı ilədir. Mənim güc-qüvvətimlə deyil. Deyirsən ki, la havla və la quvvətə illə billah. Güc-qüvvət yalnız Allahın yardımı ilədir. Yəni bunu xatırlayırsan. Ona görə bu məsələ çox mühümdür. Peyğəmbər sallallahu alayhi və sallam Muaz rəziyallahu anhu deyir ki, "Ya Muaz, inni uhibbuka fillah." Deyir ki, mən səni Allah üçün sevirəm. 3 dəfə təkrarlayır və sonra ona tövsiyə edir. Bir insan bir insanı sevdiyində ona necə tövsiyə edir? Təbii ki, ən yaxşı tövsiyəni edir. Sonra nə deyir? Deyir ki, hər namazın sonunda Allahümme a'inni ala zikrika və şükrika və husni ibadətik duasını etməyi unutma. Hansı duadır o? Deyir ki, ey Allahım, sənə zikr etməyə, şükr etməyə və gözəl ibadət etməkdə mənə yardım et. Bu duanı etməyi deyir ki, unutma. Muaz radiyallahu anhu nəsihət edir. Buna görə bu məsələ çox mühümdür.
hansı əməl olsun, elm tələb edən insan olsun, xüsusən elm məsələsində daha, yəni çox ehtiyac var ki, insanın Allahdan, əgər elm istəyirsənsə, çünki elm Allahın nurudur. Yəni əgər elm istəyirsənsə, elm məclislərində müvəffəq olmaq istəyirsənsə, dua eləməli insan. Allahdan yardım istəməlidir, dua eləməlidir ki, yəni səndə əgər bir hərəkət varsa, səndə həqiqətən ona şovq, istək varsa, Allah Teala səni harada da olsan Allah Teala səni müvəffəq edəcək. Xüsusən də elm məsələsi. Xüsusən də elm məsələsi. Baxın Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? "Mən sələkə tariqan yeltəmisu fihi ilmən, səhəlallahu lehu bihi tariqan iləl-cənnə." Kim bir yol tutar, həmin yolda elm tələb eləyərsə, Allah Teala onun cənnətə gedən yolunu asanlaşdırar. Yəni insan birinci nə dedi Peyğəmbər sallallahu əleyhi və səlləm? Deyir ki, bir yol tutar və çalışar, istəyər, onun üçün mücahidə edər, Allah Teala onun cənnətə gedən yolunu, bu elm yolunu asanlaşdırar. Əgər ya insanda yoxdursa, istək yoxdursa, şövq yoxdursa, Allahdan istəmək, dua yoxdursa, o insan necə deyə bilər ki, məsələn, elm məclisi yoxdur və yaxud da ki, yəni faydalana bilmirik və yaxud da çatmıram dərsə, amma insanda həqiqətən istək olarsa, Allah Teala onun bütün işlərindən Allah Teala rahatlaşdıracaq ki, Allah Teala onu o elmə müvəffəq eləyəcək. Ona görə bir dəfə yadıma gəlir Şeyx Valid Eldənizlə bir yerdə, rahimahullah, bir dəfə yanındaydıq. Ona deyəndə ki, Şeyxa dedi ki, Eldəniz, dedi ki, bəs Şeyx, bəzi şeyxləri gətir dövrəyə, filan şeyx, həmin belə bəzi şeyxlərin adlarını dedi ki, Şeyx dedi ki, bəzi şeyxləri demişik, gələcəklər oyun deyən. Axırda Şeyx dəyən qəşəng nəsiyyət elədi. Şeyx dedi ki, sizin deyir ki, yəni hansısa şeyxin bura gəlib dərs deməsi, nə sizin əlinizdə? Nə də şeyxlərin əlində deyil, yalnız Allahın əlindədir. Yəni şeyxin özünün işi də olsa, nə də olsa, Allah Teala onu sizə göndərəcək, əgər sizdə həqiqətən ona layiqsizsə, həqiqətən sizdə ona istək varsa. Deyir ki, şeyxlərin sizə gəlib burada sizə dərs keçməsi, sizə öyrətməsi, elm verməsi sizin necə ona layiq olmağınıza bağlıdır. Əgər siz həqiqətən istəyəcəksinizsə Allahdan, yalvaracaqsınızsa, Allah Teala onu sizə müvəffəq eləyəcək. Və həqiqətən əlinizdə olan fürsətdən istifadə edib çalışacaqsansa, əgər bir insan əlində olan fürsətdən istifadə edib çalışmırsa, elm tələbələrindən elm almağa cöhd göstərmirsə, gün ərzində ən azından 3 sətir, 5 sətir Quran əzbəri yoxdursa və sonra istəyirsə ki, məsələn, sənəd göndərsin, qəbul olsun, filan yerdə oxumaq istəyirəm, əgər sən olduğun fürsətlərdən istifadə eləmirsənsə, sən gözləmə ki, hətta qəbul olsan da çətindir ki, Allah Teala sən orada, yəni müvəffəq olasan ki, yəni elm alasan. Yəni, nə qədər insanlar olub ki, yəni gediblər nəinki orada, yəni artırması, əksinə əvvəlkindən daha dala qayıdırlar. Çünki insanın özündə istək olmalıdır, olduğu fürsətlərdən necə lazım istifadə eləməlidir, ondan sonra Allah Teala onu artırır. Allah Teala verir. Ona görə bu məsələ çox mühümdür. İnsanın yardım istəməsi Allahdan, o ilə bərabər, yəni nəyə əli çatırsa onun üçün çalışması. Çalışması və səbəblərdən tutması ki elm alsın, şeyxlərdən elm alsın və elm məclislərində çatsın. Ondan kifayətlənək inşallah Allah təala işinə faydalanlardan etsin. Sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi ecmaîn. Allahumma